vitamini nədir? Tibbi dildə kalsiferol adlanan bu vitamin növü qaraciyərdə və yağ toxumasında saxlanılan yağda həll olunur. D2 və D3 olaraq iki növə bölünür. Günəşdən və qidadan alınan D vitamini qaraciyər və böyrəklərdə dəyişikliklər edərək daha təsirli bir kimyəvi maddəyə çevrilir. D vitamini çatışmazlığının əlamətləri hansılardır? D vitamini çatışmazlığı bədənin bütün sistemlərinə təsir edir. Az olanda bir çox xəstəliklər yaradır. Günümüzdəki yaşayış şərtləri, qapalı yerdə işləmək, açıq hava fəaliyyətini kifayət qədər həyata keçirməmək, sağlam qidalanmamaq D vitamin çatışmazlığını artırır. D vitamin çatışmazlığı bütün yaş qruplarına təsir edir və əhəmiyyətli sağlamlıq probleminə səbəb olur. Çatışmazlıq müxtəlif simptomlarla ortaya çıxa bilər. Buradakı ən vacib detal odur ki, insan özünü izləməli və lazımi tədbirlər görməlidir. D vitamin çatışmazlığı simptomları aşağıdakılardır. Bədənin ümumi ağrısı, yorğunluq, gəzinti çətinliyi, yəni balans problemi, sümük ağrısı, güc itkisi, saç tökülməsi, baş ağrısı, depressiya, yəni dəyişkən əhval-ruhiyyə, yuxusuzluq, əzəllərdə və barmaqlarda ağrı, göz altında şişkinlik, həddindən artıq tərləmə, arıqlamada çətinlik problemi, daimi bədənin soyuq olması, yəni üşüməsi. Dostlar, günümüzdə də yayılan virusla əlaqəli bütün həkimlərin tövsiyə etdiyi preparatlardan ilk yerdə duranı D vitaminidir. Virusa yoluxanlarla yanaşı, yoluxmayanlarda bu vitamindən mütəmadi qəbul etməlidirlər. Bunun üçün yaxşı olar ki, təbii qidalara, ən əsasda balla hazırlanan təbii reseptlərə üstünlük verəsiniz. Lakin balın xalis olmasına mütləq diqqət etməlisiniz. Xalis bal tapa bilmirsinizsə, Astaranın zəngin təbiətli Miki kəndindən arıçı Əkbərdən sifariş verə bilərsiniz. Əkbərgil ata-babadan arıçılıqla məşğul olduqları üçün bu işin bütün xırdalıqlarını bilir, halallıqları ilə bütün bölgədə adla tanınırlar. Əkbər qərar verib ki, koronavirusla mübarizədə xalqımıza dəstək üçün yeni kampaniyaya başlasın. Beləliklə, siz 3 kilo bal sifariş etsəniz, 1 kilo hədiyə alacaqsınız. Yəni, 3 kilonun qiymətinə 4 kilo bal əldə edəcəksiniz. Həmçinin çatdırılma da pulsuzdur. Evdən çıxmadan 050-411-62-11 və 055-301-43-03 nömrələrinə sifariş verərək xalis bal əldə edə bilərsiniz. İndi isə mövzumuza qayıdaq. D vitamini çatışmazlığının səbəbləri nədir? Genetik xəstəliklər və günəş işığında kifayət qədər vaxt keçirməmək başlıca səbəblərdəndir. D vitamin çatışmazlığı necə baş verir? Təbii qidalarda kifayət qədər günəş vannası və az miqdarda D vitamini olması D vitamin çatışmazlığının ümumi səbəblərindən sayılır. Bu vitamini qəbul etməsəniz, yetkin yaşda görülən osteomalaziya adlı bir sümük xəstəliyi başlaya bilər. D vitamini çatışmazlığı sümük xəstəliklərinə səbəb olduqda əzələ və sümük ağrısı yaşana bilər və sümüyün qırılması ehtimalı daha yüksək olur. Körpələrdə və uşaqlarda kifayət qədər D vitamini almamaq böyümə geriliyinə, əzələ zəifliyinə və skelet deformasiyalarına səbəb olan raxit xəstəliyinə gətirib çıxara bilir. Bu zaman sümük metabolizması inkişaf edə bilməz. D vitamini immunitet sisteminizin yaxşı işləməsinə kömək edir. Əslində, D vitamini çatışmazlığı varsa, digər xəstəliklərlə mübarizə də çətin olur. Obezitə üçün zəmin hazırlayır. Yuxu pozğunluqları yaradır. Alzheimer xəstəliklərinə zəmin yaradır. Həmçinin xərçəng, xroniki yorğunluq, diabet, hipertoniya, depressiya, revmatizm və ürək xəstəlikləri kimi sağlamlıq problemlərinə səbəb olur. D vitamini çatışmazlığı sümük sıxlığına da mənfi təsir edir və sümük xəstəliklərinə yol açır. D vitamini çatışmazlığında xəstəlik riski yüksək olan insanlar bunlardır. Açıq dərili insanlar, yaşlı diabet xəstələri, bağlı yerdə işləyənlər və qapalı geyinənlər, yüksək faktorlu günəş qoruyucu kremlərindən istifadə edənlər, böyrək və qaraciyər xəstəlikləri olanlar, qidalanma çatışmazlığı olanlar, mədə əməliyyatı keçirənlər, hamilələr və ana südü verənlər, epilepsiya dərmanı istifadə edənlər, kortizon
kortizon istifadəçiləri və çölyak xəstəliyi olanlar. Ümumiyyətlə D vitamini 1 yaşa qədər körpələrə, həmçinin 1 yaşdan yuxarı olan insanlara verilməlidir. Bunu mütləq həkiminizlə danışmalısınız. 70 yaşdan sonra gündəlik D vitamini ehtiyacı artır. Daha bir videomuzun sonuna gəldik dostlar. Kanala abunə olmağı, videonu bəyənirsinizsə, paylaşmağı və fikirlərinizi mənimlə bölüşməyi unutmayın. Uca Allahdan bütün xəstəliklərdən uzaq olmağınızı diləyirəm.